bugün mən sizinlə qırış əleyhinə Yaponiyada ən çox istifadə olunan düyü maskasının reseptini sizinlə bölüşəcəm. Deməli, bizə lazım olan ingredientlər düyü, bal və süd. Əvvəlcə 3 çay qaşığı bir qab götürürük. Deməli, 3 çay qaşığı düyünü qaba boşaldırıq və suyu əlavə edirik. Bunu qazın üzərində deməli, yumuşalana kimi qarışdırırıq. Deməli, bunu bir qədər düyün üzərinə bir qədər su tökdük. Bunu yumuşalana kimi qaynadırıq. Çünki biz bunun suyunu da istifadə edəcəyik. Suyunu biz losyon kimi istifadə edəcəyik maskalardan sonra. Və gedişatını sizə göstərəcəm. Deməli, düyünü yumuşalana kimi qaynatdıq. Yəni, həlim kimi. Çünki biz bunu elə qaynatmalıyıq ki, əziləndə, yəni bunu biz əziləndə tam əzilsin. Keçirik bunu süzməyə. Yəni, qaynatmış olduğumuz düyünü süzürük. Yaxşı-yaxşı süzürük ki, çünki bunun suyunu biz atmırıq kənara. Toni kimi istifadə edirik və yaxud da ki, losyon kimi istifadə edirik. Aha. Gördünüz ki, mən əvvəl hamısını yəni, süzmüşəm. Bu qaydada. Və suyunu da saxlayırıq. Görürsünüz? Yəni, suyunu artıda da bilərsiniz. Yəni, düyünü bol suda da qaynada bilərsiniz. Yəni, mən bunu göstərmək üçün, yəni, çəkib göstərmək üçün etdim. Daha sonra həmin o qaynatdığımız olduğumuz düyünü yaxşı-yaxşı qarışdırırıq. İçərisinə bir çay qaşığı bal əlavə edirik. Əlavə edib qarışdırırıq. Və bir yemək qaşığı süd əlavə edirik. Qarışdırırıq. Daha sonra vilka vasitəsilə əzirik. Ki, dərimizə daha yaxşı yerləşsin. Bu maska demək olar ki, Yaponlarda çox istifadə olunan maskadır. Həm dərinin rəngini açıq, parlaqlıq verir, yumuşaldır, qırışlar aradan qaldırır. Göz ətrafına da vura bilərsiniz sərbəst. Deməli, biz bunu krem qıvamına gətirdik. Görürsünüz, yəni tam qarışdı bir-birinə və bunu əvvəlcə bu maskanı istifadə eləməmişdən öncə dərimizi təmizləyirik, yəni peeling edirik dərimizə. Necə peeling olunursa mən əvvəlki videolarda çəkib qoymuşam. Çünki əgər sizin dərinizdə kir varsa və yaxud da ki, dərinizdə gündəlik yığılan makiyaj qırıntıları varsa, bu maskanın heç bir effekti olmayacaq. Əvvəlcə dərimizi təmizləyirik, daha sonra üzümüzə çəkirik bu maskanı, bu qaydada çəkirik və çəkdikdən sonra 1 saat gözləyirik. 1 saatdan sonra, yəni bunu təm aradan qaldırırıq, yəni və daha sonra düyüdən əldə etdiyimiz suyu, yəni qaynatdığımız suyu losyon kimi istifadə edirik. Siz bunu hər gün, yəni siz məndən çox sual vermişsiniz Instagram səhifəmdə də ki, losyon necə hazırlanır ev şəraitində. Bunu siz hər gün istifadə edə bilərsiniz. Yəni maskadan sonra da daha yumuşaq olacaq. Bu maskanı gündə həftədə 2 dəfə olmaqla, 1 saat saxlamaqla istifadə edin. Əziz izləyicilər, bugünlük bu qədər.